Salam, hörmətli kanal izləyicilərim. Kanalımıza hoş gəlmisiniz. Kanalımızı izləməyi və bizə abunə olmağı unutmayın. Sabunçu rayonu Zabrat quruğunda Gəncə təndirinə yaxın 3 sot torpaq sahəsində yerləşən 6 qarajlı 4 otaqlı həyət evi satışa çıxıb. Tam təmirlidir. 6 qarajdır. Köməkçi otaqları vardır. Evin sənəti çıxarışdır. Bağ kimi dekorativ ağaclar əkilib həyətində. Əliz yumaq üçün hovuzu var. Çox gözəl bir evdir. Çox gözəl bir yerdə yerləşir. Çox keyfiyyətli dikilibdir. Tikinti zamanı keyfiyyətli materiallardan istifadə olunub. Həyətini tam sizə göstərim. Koridor. Evin qiyməti 92 min manatdır. Real alıcı indirim olunacaqdır. Sağda bir zal yerləşir. Evin tikili sahəsi 6260 kvadrat metrdən ibarətdir. Bağlı qapıları. Başda sağda böyük bir otaq yerləşir. Yataq otağıdır. Dairəvi şəkildə qoşadaşın tikilmişdir. İsli sistemi kombid ən böyük otaqdır, ikinci yataq otağıdır. Detsk otaqdır. Evin mətbəxidir. Çox keyfiyyətli tikilib. Kim alsa Allah xeyrin versin. İnşallah ki, mənim alıcılarımdan birinə qismət olar. Hamam sən özəl birlikdədir. Aksuarları quraşdırılıb. İştək vəziyyətdədir. Sizə çox gözəl bir ev təqdim etdim. Qiyməti münasibdir. Real alıcı indirim olunacaqdır. Təcili satılır. Çorunu qatıb, isti polu, kəməri, betonu, hər bir şəraiti var. Hər bir keyfiyyəti var. Təcili satılır.